Salam dostlar, necəsiniz? Hər vaxtınız xeyir olsun. Bugün mən sizə CV haqqında danışacağam, amma danışmamışdan əvvəl istəyərdim ki, kanala abunə olun və orada zınqrovu üzərinə basın ki, növbəti videolar gələndə sizə bildirişlər gəlsin. Və əlavə hansısa nəsə haqqında video istəyəndə aşağıda rəqsədə bildirin, mən çalışacağam o mövzu haqqında videolar çəkim və sizə həm sizə faydalı olsun, həm özüm də öyrənim ki, nə var, nə yox. Okey, bugün CV-dən danışacağıq. CV hansı ki bizim iş və kariyera həyatımızda ən mühüm rol oynayan partnyorlardan biridir. Çünki CV bizim HR-la görüşməmişdən əvvəl ilk təsvirimizdir HR-ın beynində, fikrində. Və təbii ki, yaxşı intervyuya çağırılmaq üçün bizim yaxşı CV-miz olmalıdır. Yaxşı CV-nin olması üçün də yaxşı background-umuz olmalıdır. Ondan sonra HR özü üçün aydınlaşdırdıqdan sonra ki, bu insan bu vakansiya üzrə uyğundur və ona görə də sizi intervyuya dəvət edə bilər. Onu da nəzərinizə çatdırım ki, bir HR-ın və bir recruiter-ın ümumiyyətlə bir CV-ni analiz etmə zamanı cəmi 8-10 saniyədir. Yəni siz təsəvvür edin ki, bir HR-ı siz 8-10 saniyə ərzində cəlb etməlisiniz. Bu CV-nizlə olan bir şeydir, yəni başqa bir şeyin olan bir şey deyil yəni. Ona görə də CV-niz kifayət qədər keyfiyyətli, kifayət qədər cəlb edici və kifayət qədər informasiya dolu olmalıdır. Keçək CV-yə. Burada gördüyünüz nümunələr çoxdur əslində. Mən bir nümunə üzərindən danışacağım. CV-lər fərqli olur. Var for professional, var graduate-lər üçün, məzunlar üçün, var tələbələr üçün və s. və ilaxır. Bir var şəkilli CV-lər, bir var şəkilsiz CV-lər. Çox adam bunu deyir ki, yəni şəkilli olsun, şəkilsiz olsun. Əslində, heç bir fərqi yoxdur. Yəni, belə deyim də, normal, keyfiyyətli kampaniya, yəni şəkillə üstünü vermir. Daha çox şəkilli CV-lər qəbul olunur bu reception şöbələrində, nə bilim, hansısa bir SMM üçün, hansısa bir satış menecer üçün və s. və ilə axır. Yəni ki, xarici görkəm də önəmli olur bəzən belə bir yer, belə şeylərdə. Amma CV-siz, şəkilsiz də ola bilər, normal CV. Bunun üçün CV başlayırsın adınız və soyadınızla. Daha sonra aşağı hissədə gördüyünüz kimi qeyd edirsiniz ev ünvan adresinizi, e-mailinizi və əlaqə nömrənizi. Maksimum ola bilər LinkedIn adresiniz və ya Skype adresiniz. E-mail burada gördüyünüz kimi sample olaraq verilir, nümunə olaraq verilir. Amma e-mail əslində sizin ad və soyadınızdan ibarət olmalıdır. Artıq adlardan, rəqəmlərdən istifadə etməyin. Aynə bilim Ayka Balamka, aynə bilim Həyat Vorzakon, 777 @gmail, nə bilim nə, listru, mail.ru, rambler.ru belə saytlardan istifadə eləməyin. Əsas domenlər olur gmail.com, outlook.com və yahoo.com. Bu 3 domenlərdən istifadə edin və yalnız adınız və soyadınızdan ibarət olsun. Məsələn, Əliyev məsəl üçün Aytən, Əliyev Pirvəli məsəl üçün ancaq belə sadə olsun. Və növbəti section olur profile section. Buna bəzən objective də deyirlər, career objective də deyirlər. Bu nədir? Bu sizin apply eləyəcəyiniz və yaxud göndərəcəyiniz pozisiyanın profilidir. Yəni siz hansı profil üzrə apply edirsiniz? Bu ola bilər insan resursları, bu ola bilər mühəndislik, bu ola bilər marketing, bu ola bilər iqtisadiyyat və s. və ilaxır. Və sizə indi maraq ya sual yaranacaq ki, mən bunu necə yazım? Bunu yazmaq üçün zəhmət olmasa gəlirik biz bura və açırıq Google-u. Google-u açandan sonra bax görürsünüz burada yazırıq objective for a resume. Bunu yazandan sonra sizə link səhifə verəcək və gəlirsiniz naukri.com saytı var burada, bunu açırsınız. Bunu açandan sonra biraz aşağı düşürsünüz, görürsünüz career objective sample for different industries. 20 müxtəlif sənaye üçün career objectives nümunələri. Marketing üçün var, bəncə açıq marketing üzrə objective. Aha, açdıq marketing, bunun üçün yazır ki a resourceful individual with a proven track record in implementing successful marketing strategies, boosting organic traffic and improving search ranking seeks a position of marketing associate at PPC company to maximize brand awareness and revenues through integrated marketing communications. Yəni bu özü burada bildirir ki, mən ABC kampaniyasında, yəni məsəl üçün də X kampaniyasında marketing üzrə pozisiyada axtarıram, hansı ki, nə bilim,
strategiyaları, boosting organik trafik kimi inkişaf şeylərini artıracağam. Belə bir şey yəni. Bildirir öz üçün orada və yaxud da burada da var. Seeking a role of social media marketing manager at XYZ Comp Incorporation to utilize my 6 years of social media content development and project management. Nə bilim nə. Bax buradan tapa bilərsiniz. Burada sample-ı tapa bilərsiniz. Qaydırıqdala məsələn atırıq IT üzrə. IT üzrə də məsələn görürsünüz. Looking for challenging role in reputable organization to utilize my technical database and management skills for true growth of organization as well as to enhance my knowledge about new and emerging trends in the IT sector. IT sector. Hansı ki challenging axtarır reputable kampaniyada təşkilatda ki hansı ki öz texniki biliklərini, database məlumatlarını, management idarə etmək bacarıqlarını və s. və inkişafını bu şirkətlər IT sektorunda davam etdirmək istəyir. Bax belə bir şeylərdir. Bunu tapa bilərsiniz və dediyim kimi açırsınız Google qardaşı, yazırsınız objective for a resume və daha sonra gəlirsiniz nowcrete.com saytında bunları tapa bilərsiniz. Qayıdırıq biz öz CV-mizə. Bunu yazandan sonra təhsili yazırsınız. Təhsil həmişə yenisini əvvələ atırsınız. Yəni son oxuduğunuz tutaq ki, doktoranturadırsa, doktoranturanı əlavə edirsiniz. Daha sonra magistratura, daha sonra bakalavr təhsili və ondan sonra secondary yaza bilər. Əgər tutaq ki, masterınız varsa, secondary-ni yazmağa ehtiyac yoxdur. Yoxsa əgər bakalavrınız varsa təkcə, onda secondary education-i yaza bilərsiniz. Əsas vacib olan isə CV-də son 2 ilin nəticələri, son 1 ilin nəticələridir, məsəl üçün. Tutaq ki, bakalavrı bitirmişsinizsə, yazırsınız, atıram, məsəl üçün, Baku Engineering University, nə bilim, 2014-2016, 2018-ci illərdə, həm bu ixtisas üzrə təhsil almışam. Başqa heç bir şey yazmırsınız, burada da görürsünüz. Əgər fəxri fərmanla qutarmışsınızsa, fəxri diplomla, yəni qırmızı diplomla qutarmışsınızsa, bax bu cümləni yazırsınız, Honors Degree in Public Relations and Communications və yaxud da Honors Degree in Engineering, Mechanical Engineering, Honors Degree in, nə bilim, atırsız, Automation and Process Engineering və s. və ilaxır. Və gəlir experience hissəsi olur. Education-dan sonra olur experience. Experience-də nə yazırsınız? Experience-də işlədiyiniz kampaniyanın adını hansı tarixdən yazırsınız? Çox adam yazır ki, 2010, məsələn, 2010 yazır bura current. Əslində, cari olaraq düzdür. Amma current yazmayın. To date yazın və yaxud da yazın present. Bu ki, sözdən istifadə edə bilərsiniz. 2010-da işləməyə girib və hal-hazırda qədər davam edib. Bitiribsə, ümumiyyətlə işi bitiribsə, məsələn, 2010-dan işləyib 2012-ə qədər belə bir şey yazırsınız. Aynı tarixini bilirsinizsə, aynı tarixini yazın. Yox, əgər bilmirsinizsə, yazmayın. Sadəcə 2 il müddətini yaza bilirsiniz. Daha sonra gördüyünüz, işlədiyiniz işin, məsəl üçün, burada əslində yazmıyor. Ha, yazıb burada əslində, yazıb. Officer kimi, deməli, ictimai əlaqələr üzrə officer işləyib və Transnet kampaniyasında və onun işlədiyiniz işin iş təsvirini yazın. Siz orada nə iş görmüsünüz? Başa düşdünüz? Ümumiyyətlə, gördüyünüz işin təsvirini yazın ki, siz orada nə işlə məşğul olmuşsunuz? Hansı avadanlıqlardan istifadə eləmişsiniz? Hansı işləri görmüsünüz? Hansı sənədləşmə ilə işləmişsiniz? Və s. və ilaxır. Bax, görürsünüz, burada hamısını yazıb. Bunu ona görə yazmaqdır ki, həm də bu CV-ni biraz böyük görsədir, bağqatı görsədir ki, hə, ki, bu adam nəsə CV-sində var da, yəni. Tutaq ki, təsəvvür edəsən, birdən bura yazsan, Transnet kampaniyasında Public Relations Officer qutardı, gəlsin, birdən aşağı. Və az öncə təhsil üçün dediyim, experience üçün də önəmlidir. Son işlədiyiniz yeri əvvələ yazırsınız. Yəni, yenidən gedirsiniz, axıra görsünüz, yenidir və axıra gedir. Belə. Experience-də ümid edirəm, aydın oldu sizə. Bu, məsəl üçün, əgər çətini tutaq ki, məsəl üçün atıram, üzr istəyirəm. Məsəl üçün, sizin üçün lazımdır ki, engineering üzrə, məsəl üçün, drilling engineering, engineer, işin təsviri lazımdır sizə. Bax, açırsınız, drilling engineer job description-də yaza bilərsiniz və yaxud da yaza bilərsiniz duties. Yəni,
gördüyü işin təsviri. Məsəl üçün açırıq buranı. Burada bir sizə nümunə verəcək. Məsəl üçün açırsınız bunu və sizə müxtəlif verəcək burada. Vso. Görürsünüz burada nə qədər responsibilitlər verilib. Bunlardan ikisini üçün götürürsünüz, yazırsınız ora. Ki sizin responsibilitiniz aşağı olmasın. Bunu qutarandan sonra gəlir skills-ə. Skills nədir? Bu skills ondan ibarət ki, sizin bacarıqlar. Bu ola bilər hər hansı bir bacarığınız. Bu ola bilər texniki, ola bilər ümumiyyətlə, yəni hər hansı bir fərqli bacarığınız varsa məsəl üçün. Computer skills-ində computer biliklərini yazırsınız, hansı proqramları bilirsinizsə onları əlavə edirsiniz. Bu sizin üçün plusdur. Və çalışın ofis proqramlarını mütləq daxil edin. Çünki bir insan 4 il ərzində ən azından kurs işi, laboratoriya işi və s. diplom işi yazırsa, bu ən azından maksimumda olmasa müəyyən bilikli, Excel bilimi, müəyyən ofis bilikləri, ofis proqramları biliklərinə malik olmalıdır. Yəni bu necə deyərdim? Yəni bunu da bilməsə həmin adam bu artıq CV-sini atsın bir qırağa. Yəni kifayət qədər uğursuz bir şey olacaq. Daha sonra əgər hansı bir proqram bilirsinizsə, onları əlavə edə bilərsiniz. Məsəl üçün nə bilim, indi sizə hansı AutoCAD ola bilər, nə bilim, SolidWorks ola bilər. Əgər mexanika mühəndisisinizsə bunu əlavə etməlisiniz. Doğru, sonra məsəl üçün inşaat mühəndisliyində 3D Max ola bilər və s. və ilaxır. Çoxlu-çoxlu burada əlavə edə bilərsiniz. Interests. Maraqlar. Maraqlarınız nə ola bilər? Burada artıq hobbilər və maraqlardan gedir söhbət. Bura hobi də yaza bilərsiniz, interest də yaza bilərsiniz. Hobbilər istənilən xarici kampaniyanın HR üçün maraqlı bir şeydir. Çünki o adam bilməlidir ki, bu insan boş vaxtlarında nə işlə məşğul olur. Çox adam bura yazır, nə bilim, musiqi, nə bilim, dostlarımla futbol oynamaq. Çalışın belə şablon şeylərdən qaçın. Biraz fərqli şeylər tapın. Məsəl üçün, birini yaza bilərsiniz ki, kubik Rubik yığmaq, kubik Rubik vaxtla rekordlar qırmaq. Nə bilim, yaza bilərsiniz ki, məsələn, qızlar yaza bilərsiniz ki, uşaq psixologiyasına maraqlanmaq, nə bilim, hər hansı bir ruska qələmi toplanmaq, hər hansı bir qədimi pullar yığmaq, nə bilim, fərqli-fərqli şeylər, məsələn, hər hansı bir alətdə ifa eləmək, yəni nə bilim, hər hansı bir şeydə, nə bilim, yəni biraz fərqli şeylər tapın da, yəni standart şeylər tapmayın. Çünki standart şeylər olduğu halda heç də süni görsənir hər şey. Biraz fərqli. Məsəl üçün, mən yaza bilərsiniz ki, klaviaturada sürətli yazmaq, bu kimi monitora baxmadan yazmaq, nə bilim, mən atıram, məsəl, olimpiyada misalları eləmək və s. və ilaxı belə fərqli-fərqli şeylər eləmək. Və belə şeylərdən yaza bilərsiniz ki, CV-niz biraz cəlb edici görsənsin. Və referanslar. Referans nəyə görə vacibdir? Ən azı 3 referans, maksimum 2 olar. Maksimum 3, ən azı 2 referans olsa daha yaxşı olar. Referans sizin köhnə işlədiyiniz yerdən, sizin supervisorınızın sizin üçün yazdığı şeydir yəni. Buna referans məktubu da deyirlər. Həmişə çalışın olsun bu sizdən, köhnə iş yerindən həmişə Azərbaycan dilində xasiyyətnamə deyirlər də ona. Xasiyyətnaməniz olsun və onu da CV-də daha həmin xasiyyətnaməni qeyd eləmirsiniz. Sadəcə o şəxsin adını, pozisiyasını, ad familiyası pozisiyasını, kampaniyanın adını və əlaqə nömrəsini və ya əlaqə nömrəsi və e-mailini yazırsınız. Başqa heç bir şey yazmırsınız. Əgər onlar sizin haqqınızda öyrənmək istəsələr, həmin şəxsin e-mailinə və yaxud da özünə zəng eləyəcəklər. Və artıq bütün detalları siz yalan da yazsanız orada, o artıq həmin şəxslə danışacaq və əldə eləyəcək. Bu qədər. Və daha sonra siz burada dil biliklərini də əlavə eləyə bilərsiniz. Ola bilər. Nə bilim, başqa interest kimi dediyim kimi onlarda skills yaza bilərsiniz. Bax, görürsünüz computer skills-də əlavə eləyir. Başqa CV-dir bu əslində. Yaza bilərsiniz. Belə. Gəlirik bu şəkilli CV söhbətinə. Şəkilli CV. Şəkilli ümumiyyətlə yaxınlaşdırın, biraz yaxşı görə bilərsiniz. Deməli, şəkil çəkəndə çox vaxt pasport şəklindən istifadə eləməyin. Biraz incə gülüş olsun, yəni gördüyünüz kimi mən sizə göstərəm, yəqin görürsünüz. Görürsünüz. Bu əslində bu məsələn bu Karl Paul'un bu yaxşı deyil. Bu çox qəşəngdir, görürsünüz.
Bak görürsünüz necə, yəni sivi şəkil formalı. Bunun üçün bu uyğun deyil. Bu artıq əslində uyğundur. Niyə? Çünki adamın işləri qrafik dizaynerdir. Bunun pozisiyasına uyğundur. Məsələn, bir müəllim bunu qoysa, artıq müəllim pozisiyasını göndərəm, bu uğursuz CV-dir məsəl üçün. Bak görürsünüz necə CV şəkilləridir və CV formatlarıdır. Bunları da yüklə bilərsiniz. Burada nümunə var, template.net. Şəkil qoyanda çalışın biraz incə olsun və gördüyünüz kimi eyni dediyim şeylər burada da keçərlidir yəni. Skills də ola bilər, kompüter biliklərinizi də əlavə eləyə bilərsiniz, xarici dil biliklərinizi də əlavə eləyə bilərsiniz. Hər bir şey. Yəni bu da bu cür belə formatlarda var. Belə formatlar normalda bir səhifədən ibarət olur. Və siz artıq pro az önce mən gün orta bir CV-lər qəbul elədim. Bir CV təsəvvür edin 20 səhifə idi yəni. 20 səhifəli bir CV mi olar yəni? Oxuyur, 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 adam yüklüb sertifikatlarını ən axırda gəlir düşür kompüter skills nə bilim nə, yani qəti olmaz belə bir şey. Sadəcə son 2-3 ilin ən yaxşı getdiyiniz proqramlar, treninglər, onları seçib yazırsınız. Yəni məktəbdən, universitetdən getdiyiniz də təlimləri oraya yazıb doldurmağın heç bir mənası yoxdur. Bax, CV belə yığılır. Yəni çalışın, bir CV forması da var. İstəyərdim onu göstərim sizə. CV forması. Baxın. Bax bu CV formasını deyirəm. 99% bəlkə də deyərdim 99 deməzdim 90% userlar daha çox bu CV formasını istifadə edirlər. Bu CV formasından çalışın, qaçın yəni. Bu çox yüklək görən necə bir şeydir bu. Göstərim sizə. Baxın, bu CV formasından çalışın, qaçın yəni. Bu CV formasından qaçın, belə CV formalarının çərçivənin içərisində. Çox keyfiyyətsizdir. Və uğursuz CV formasıdır. Çalışın CV-niz iki formatda olsun. Həm ingilis dilində olsun, həm Azərbaycan dilində. Çünki elə kampaniyalar ola bilər ki, sizdən Azərbaycan dilində CV istəyə bilərlər. O zaman siz Azərbaycan dilində CV-ni göndərin. Əgər ingilis dilində göndərəcəksinizsə, artıq getdiyiniz bütün təlimlər, bütün treninglər, bütün elmi işlərinizin adlarını ingiliscəyə tərcümə edin ki, bu görsün ki, bu adam şəxsi CV-sini ingiliscə yazmağı bacarır. Dediyim kimi, bu CV formatından qaçın. Yəni belə CV formatından istifadə etməyin. Bu çox uğursuz CV formatıdır. Mən nümunələr də sizin üçün paylaşmışdım. Bax, həmin bu nümunələr mən Career Lab-ın səhifəsində paylaşmışam. Bu nümunələr də var orada. CV nümunələri. Bunlardan da istifadə edə bilərsiniz. Bax, görürsünüz. Standart full professional CV formatlardır. Bu sizə əslində az görsənə bilər belə, amma siz öz məlumatlarınızı daxil eləyəndə böyük görsənəcək. Ha, bir də bu language hissəsində bir adam yazmış ki, Azeri tre qoyub yazmış ki, Tongyu Maza Tongyu language. Maza Tongyu language yazmayın. Level'lar var, 5 level var. Beginner, elementary, intermediate, upper intermediate, pre-intermediate, upper intermediate və advanced level. Bunu da bilmirsinizsə, A1-dan başlayırsınız, A1-dan başlayırsınız, C2-ya qədər. Yəni C2 ən advanced-dır. Yəni sizin bu ana dilinizdir. A1 da elementary-dir. Belə şey, belə yaza bilərsiniz. Və yaxud da yaza bilərsiniz, intermediate, upper intermediate belə şeylər. Yəni good, very good belə yazmayın. Çünki siz elə bir yazsanız, sabahlar siz intervyuda danışanda sizin üçün problem ola biləcək. Daha deyəlim ki, good, amma danışanda pre-intermediate olur və əslində good intermediate-dir. Bu artıq sizin üçün minus olacaq. Hani deyəcək ki, bu adam bilirdi, yalandan bura informasiya daxil edib. Belə CV formaları da var. Bunlardan da istifadə edə bilərsiniz. Hansı ki, mən səhifəyə CV nümunəsi 1. Belə bir CV nümunəsi də var, baxın. Bunları da yükləmişəm səhifəyə. Bunlardan da istifadə edə bilərsiniz. Görürsünüz nə qəşəngdir. Çox solidni və cəlb edici. Daha sonra belə bir CV nümunəsi də var. Görürsünüz? Belə bir CV nümunəsi də var. Okey, davam edirik. Bundan sonra
belə bir sevgi nümunəsi də var. Görürsünüz, məsələn, işlədiyi kampaniyanın bir kampaniyada qalxdığı vəzifələridir, məsəl üçün. Təhsilidir, skillslərdir, bura əlavə eləyə bilərsiniz. Word formatında da almışsınız. Sadəcə, məsəl üçün, bunu silirsiniz. Bunu silirsiniz. Ok, sildiniz. Yazırsınız MC Office. Məsələn, Microsoft Office bilikləriniz bu dərəcədədir. Bunu da artıra bilərsiniz, azalda bilərsiniz. Görürsünüz? Azaltdınız və ya artırdınız. Görürsünüz? Çox maraqlıdır. Bax, bunları da paylaşmışam səhifədə. Hamısını istifadə edə bilərsiniz, əziz dostlar. Gəldik əvvələ. Belə, əgər əlavə suallarınız yaranarsa, bu barədə həmişə yazın, rəydə də yazın və ən əsası dostlarınıza Zikaryalab səhifəsini həmişə follow elətdirməyi unutdurmayın. Çünki mən burada maksimum çalışıram, sizə faydalı biliklər paylaşım ki, sizin üçün, həm də mənim üçün uğurlu olsun. Mən də istəyirəm ki, bizim dostlarımızın hamısı işlə təmin olsun, hamı işləsin və əlimdən də gələn eləyirəm ki, buna qısa müddətdə nail ola və nail olduqlarımız da var. Çox sevindirəm buna. Ümid edirəm, siz də onlardan biri olacaqsınız. Hələlik, özünüzə baxın. Videonu like etməyi unutmayın. Hələlik.